Kanalımı izleyen herkese Allah'ın salamı olsun. Bugün çok dadlı, tez hazırlanan Ramazan pidesi hazırlayacağım. Keçeyi hazırlanma qaydasını qaba gördüğünüz gibi 10 gram yaş maya əlavə ettim. Üzerine 1 çay kaşığı tuz, 1 yemek kaşığı şeker tozu töküb, 1 stəkan ılıq suyu da əlavə edib qarışdırıram. Maya tam açılana kadar qarışdırıram. 1 adet yumurta da əlavə edirəm. Yeniden karıştırıram. 1 stəkan ılıq sütü də əlavə edirəm. Qalan suyu da əlavə etdim. Öncədən ələdiyim 6 stəkan unu az-az tökürəm. Xəmiri yoğurmağa başlayıram. Xəmir yumuşaq, ələ yapışan xəmir olduğu üçün biraz duru yağ əlavə edirəm. Yoğurmağa davam edirəm. Gördüyünüz kimi xəmiri artıq yoğurdum, qutardım. Üzərinə örtürəm, qoyuram mayalanmağa. Hardasa 1 saata, 2 saata mayalanır. Artıq gördüyünüz kimi xəmir çox gözəl mayalandı. Üzərini açıram. Masanın üzerine biraz un səpirəm. Xəmiri qoyuram masanın üzerine. Və 2 hissəyə bölürəm. 2 adet kündə hazırlayıram. İlk önce birinci hazırladım kündəni qoyuram soba tavasına. Biraz un səpirəm karki kağızına və əlimi duru yağa batırıb kündəni yumru formaya verirəm, salıram. Yumru formaya salandan sonra üzerini dəsmalla örtürəm, 10-15 dəqiqə dinləndirirəm. 10-15 dəqiqə keçəndən sonra əlimi duru yağa batırıb çörəyə naxışlar salıram. Gördüyünüz kimi belə bir formada naxış verirəm. Naxışı salandan sonra üzerine 1 adet yumurta sarısı, 1 yemek kaşığı süt əlavə edib yaxşı-yaxşı qarışdırıram. Qarışdırandan sonra ehmalca şotka vasitəsilə hər tərəfinə yayıram. Yayandan sonra üzerine ağ küncüt, qara küncütdən səpirəm. $200 dərəcədə yarım saata qoyuruq bişməyə. Gördüğünüz kimi artıq çörəyimiz bişdi. Çox gözəl, yumuşaq, dadlı çörək alındı. Hazırlayacaq olan hər kəsə indidən nuş olsun. Göz haqqınızı halal edin. Allah bütün tutulan oruçları qəbul eləsin. Videomu bəyəndinizsə kanalıma abunə olub like atmayı, yaxınlarınızla paylaşmayı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Allah hər birinizdən razı olsun.